Artıq hava ilə bağlı proqnozları daha dəqiq və qısa zamanda əldə etmək mümkün olacaq. Bununla yanaşı vətəndaşlara sel və daşqınlar barədə əvvəlcədən xəbərdarlıq ediləcək. Yeni yaradılan situasiya mərkəzində mediatur zamanı bu barədə ətraflı məlumat verilib. Yaradılan situasiya mərkəzində erkən xəbərdarlıq sistemi fəaliyyət göstərir ki, bu sistem vasitəsilə insanlar sel və daşqınlar barədə əvvəlcədən məlumatlı olacaq. Yağıntıların miqdarı, küləyin sürəti, eyni zamanda dolu və digər atmosfer hadisələri ilə bağlı müşahidə olunan digər məlumatlar mütəmadi olaraq situasiya mərkəzinə, daha sonra isə ictimaiyyətə ötürüləcək. Bu məqsədlə yeni mobil tətbiqin hazırlanması da nəzərdə tutulur. Gələcəkdə artıq belə hadisələrlə bağlı erkən xəbərdarlıq sistemindən məlumatların alınması üçün, bax bu SMS məlumatları əldə etmək üçün həmin mobil telefonlara applicationların yüklənməsi labüd, vacib. Azərbaycanda ilk dəfə bütün su ehtiyatları və su obyektləri haqqında ümumi məlumatı əks etdirən elektron su xəritəsi hazırlanıb. Xəritə vasitəsilə hansı ərazilərdə su basma olacağı barədə əvvəlcədən məlumat əldə etmək mümkün olacaq. Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev isə qeyd etdi ki, apreldən bugünə qədər ölkədə 143 sel hadisəsi qeydə alınıb. Lənkəran Astara bölgəsinin ərazisindən axan Lənkəran çayda, Vilək çayda da suyun səviyyəsində 1 metrdən çox artım müşahidə edilmişdi və artıq avtomat stansiyalarında məlumatına əsasən çaylarda nisbətən azalma müşahidə olunmaqdadır. Və sonrakı günlərdə də qeyd edim ki, hava şəraitinin əsasən yağmursuz gözlənilməsi ilə qədər çaylarda nisbətən azalma gözlənilir. Qeyd edək ki, Qarabağ və Şərqi Zəngəzurda yeni hidrometeoroloji stansiyalar quraşdırılıb. İşğaldan azad olunan ərazilərdə yeni stansiya şəbəkəsinin yaradılması da gözlənilir. Hidrometeoroloji proqnozların və erkən xəbərdarlıq sistemlərinin təkmilləşdirilməsi kənd təsərrüfatı üçün də olduqca mühümdür. Bu stansiyalar ümumilikdə iqtisadiyyatın inkişafına öz töhfəsini verəcək. Ülkər Əliyeva, Şəhriyar Rəhmətli, Şəlalə Qaşırınova, ATV Xəbər.